Sanırım susmağım cinayet olar. Özüm də heyranım təbinə sənin. Dəyişər. Bir anda sədaqət olar. Xəyanət atsalar. Cibinə sənin. Daha bir əsirsən. Yoxdur xilasın. Nə eşqin bitəndi. Nə ehtirasın. Yayqış əynindədir alov libasın. Bu dünya uyarmı dəbinə sənin. Sevməsən, qələmin nəyə yarayar? Şeytan hər sözümə qadağa qoyar. Elə bilirəm ki, əlim quruyar. Toxunsam bir dənə çöpünə sənin. Bəzən suslu olursan, mağmun olursan, bəzən də sel kimi coşğun olursan, gündə bir gözələ vurğun olursan, kim odun yığar ki, ipinə sənin.